Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bazar qiymətindən çox ucuz mənzilimiz satışa çıxıb, mənzilimizin balkon hissəsidir. Mənzilimiz yerləşir Yeni Yasamalın girişində, Gülüstan Şadlıq Sarayının yaxınlığında. 9 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir mənzilimizin giriş qapısı. Mənzilimiz Radnoy 5 otaqdır. 120 kvadratdır. Skvaznoy mənzildir. Mənzilimiz orta blokdur. Videonun sonunda mənzilimizin qiymətini açıqlayacağam, əziz izləyicilərim. Mənzilimizin yataq otağı. Qaz su işığı daimidir. Mənzilimizin stili sistemi kombidir. Kupçası var. Dövlət ipotekasına yararlıdır. Radnoy 5 otaqdır. Yeni təmirdən çıxıb, təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Geniş planda göstərim sizlərə mənzilimizin yataq otağını. Açarı bizdədir. Səhifədə nömrə var. İstənilən vaxt əlaqə saxlayıb gəlin mənzilə baxış keçirdə bilərsiniz. Açarı məndədir. Mənzilimizin qonaq otağı. Mənzilimiz skvaznoy mənzildir. Qaz su işığı daimidir. Buradan da çıxış var mənzilimizin balkon hissəsinə. Ümumilikdə mənzilimizin 2 balkonu var. Mənzilimizin start qiyməti 205 mindir. Real alıcılarımız olarsa hətta endirimdə olacaq. Mənzilə baxış keçirmək istəsəniz, mənzilimizin sanitar qovşağı, səhifədə nömrə var, əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Mənzilimizin hamam hissəsi.